kimin ağlına gəlib bu fikir? Gəlin baxaq bütün dünya ulduzlarına. Freddie Mercury. Onun həyat tərzi sizə maraqlı gəlməməlidir. Siz onun sənətinə baxmalısınız. O necə həyat tərzi sürüb, narkoman olub, alkaş olub, bilmirəm, nə olub axırı ki. Onun heç kimə aidiyyatı yoxdur və heç kim ondan nümunə götürməməlidir. Durub irad tuturlar ki, məsələn, mənim çimərli paltarında şəklim var, var. Mənə kim nə irad tuta bilər? Bəyəm siz çimərliyə gedəndə çimərli paltarında getmirsiniz. Mən öz həyatımda necə yaşayıram, sizə bir zərər vermədən, necə giyinirəm, saçma rəngi nə rəngdədir, alnım böyükdür, balacadır, bunun sizə nə dəxli var, gedin öz həyatımızı yaşayın da. Yəni, bizdə elə şeylər var ki, o qədər məntiqsizlik var ki, bu şeylərdə. Yəni, ona görə mən bilmirəm, o utanc hissini kim, harda, necə his. Mən qeybət edən insanların yerinə hərdən utanıram. Yəni, o qədər pis görünür ki. Mənə gəlib kimsə sizin haqqınızda bir söz danışanda mənim sizə hörmətim artır, o adam gözümdən düşür. Bizə irad tutan insanlaradır buradan sözüm ki, yəni siz özünüz neynəmsiniz bu həyatda? Nə siz? Yəni səhviniz yoxdurmu? Ya səhvi ancaq bunda mı görürsünüz? Başqa görə biləcəyiniz həyatda baş verən heç bir problem yoxdur da. Sizin probleminiz ancaq məşhur insanların qiymini və şəxsi həyatını müzakirə etməkdir. Mən komfortumu çox sevirəm. Götürək ki, həyat yoldaşım məni sevirdi, mən elə bilirdim, mən də onu sevirəm. Amma mən ondan şiddət görəndən sonra, yalan görəndən sonra bəzi şeylər var idi ki, bəlkə də bir həyat yoldaşı olaraq mən nəyəsə göz yummalı idim, dözməli idim, danışmamalı idim. Mənim həyat təcrübəm yox idi, çox erkən ailə qurmuşam, yəni yaşıma keçirəm o şeyləri ki, harada susmaq lazım idi, susmamışam. Mən heç kimə demirəm ki, belə olmaq lazımdır, lazım deyil. Ailəni bir dəfə qurdursa, çalışın, o dağılmasın. Amma əgər dözülməzdirsə artıq, yəni görürsən ki, artıq şiddət var, sən övladın əziyyət çəkir, hə, orada artıq ayrılmaq lazımdır. Və mənim həyat yoldaşım o qədər varlı, o qədər belə baxanda yaraşıqlı, gözəl də, kişi olaraq da çox simpatik idi, güclü idi, həm idmanla məşğul olurdu, həm ailəsi bütün dünyada tanınmış bir ailənin övladı idi, həm özü qazanırdı və mən istədiyim hər şeyi də mənim üçün eləyirdi. Amma elə şeylər var ki, orada sən bütün bunları artıq belə deyim də görmürsən, yenə də deyirəm. Bəzi şeylər var idi ki, şiddət və s. və ilaxı. Mən demirəm ki, bəlkə mən sussaydım, o yerə gəlib çıxardı. Bəlkə mən də haradasa susmamışam, o mənə əl qaldırıb, nəyisə örtbastır etməmişəm. Yəni, görürsəm, bu içkili gəlib dəymədi adama, bilməmişəm, ola bilər. Mənim də səhvim var. Mən heç vaxt demirəm ki, iki insanın münaqişəsində bir nəfər günahkardır. İkisində də var. Amma yenə də artıq mənim başıma, belə deyək də, bu hadisə gəldi və mən ondan ayrılan kimi mən hiss elədim ki, mənim artıq bu insana qarşı heç bir hissiyyatım yoxdur. Tam səmimi insan, o yəni normal insan ola bilməz. İnsan tam səmimi hamamda ya tualetdə özüylə ola bilər. Yəni səmimi insan yoxdur. Səmimiyyət başqa şeydir. Səmimiyyət insanlara olan münasibətdə səmimi bir şey fikirləşib başqa hərəkət eləmir səmimi. O mənim üçün çox vacib. Elə insanlar var ki, tərbiyəsizliklə səmimiliyi səhv salırlar. İnsanda mədəniyyət, tərbiyə böyük rol oynayır. Biz anadan olan gündən, belə deyək də, yanımızda başqa birisi olanda həm səsimizin tonu, həm özümüzü aparmağımız, hər şey dəyişir. Yəni, mən tam səmimi evdə otura bilərəm, başım gözüm nə bilim nə gündə, uzanaram, ayağımı qoyaram divana, götürərəm, yeməyi yiyərəm. Kimisə yanda ona eləyə bilməzsən axı. Sən kimisə yanda özü toparlayırsan. Çəngəllə, bıçaqla yemək yersən. Yəni, bu kimi şeylər var. Yəni, ancaq şizofreniya və yaxud psixoloji durumu normal olmayan insanlar hər zaman tam səmimi olurlar. Səmimilik insanlara qarşı münasibətimdədir. İnsanlara qarşı mən heç vaxt yalandan, zəhləm gedən adama yaltaqlıq eləmərəm. İşimin xətrinə onu hamı bilir. Ona görə bir çoxları hətta məni həzm eləmir. Çünki mən həmişə çalışmışam ki, başqalarında sevmədiyim xüsusiyyətlər özümdə olmasın. Mən hətta uşaq vaxtı belə qızlar kimisə sevəndə, yəni məktəbdə, yəni bir-birinə məktub yazırdılar və s. Mən bir dəfə evə gəldim, ağladım.
Dedim mən niyə hamı kimi deyiləm? Niyə hamı sevə bilir, mən sevə bilmirəm? Ümumiyyətlə mənə sevgi biraz fərqlidir. Mən sizə bir söz deyim də, götürək ki, bir ailədə yaşadığım, qanından bir, canından bir qohum, əqrəba, ana, ata, bacı və s. Yəni ən doğma insanları sevməlidir əslində insan, ən yaxın bildiklərini. Onlardan diqqət görməyəndə başlayırsan sevgini kənarda axtarmağa. Yəni bu psixoloji bir durumdur əslində. Sevgi elə insan var ki, onu kişidə axtarır. Yəni kişilər qadında axtarır. Mən onu yəni bir insanda axtarmıram. Mən onu axtarıram götürək ki, idmanı sevirəm, heyvanları sevirəm, təbiəti çox sevirəm. Yəni belə deyək də, Allahın yaratdığı nə varsa, onları çox sevirəm. Quş olardım, nə bilim, it olardım, pişik olardım, nəsə olardım. Amma insan olmaq istəməzdim, çünki insan qədər dünyada vicdansız, vəhşi, ikinci bir məxluq dünyaya gəlməyib. Deputat olsam, yəni mənim planlarım var da, yəni özümün beynimdə, əgər belə bir şey mümkün olsa. İrəli sürəcəyim fikirlərdən biri budur ki, mağazada içki satılmasın. Çox istəyərdim ki, Ərəb Əmirliyindəki kimi olsun. Ancaq restoranlarda, otellərdə və s. şənliklərdə mağazada ümumiyyətlə içki satışı olmasın. Frizon olsun. Frizon da Neftçalanı düşünürəm ki, ora frizon ola bilər. Bilmiyorum, məncə kişilər kördür. Başı ümumiyyətlə bir çox kişilərin də kişilər elə özləri maraqlandırır. Bir çox kişiləri qadınlar artıq maraqlandırmır. Elə bir zəmaniyə gəlib çıxmışıq. Qışqıracam, bağıracam. Ondan da bitdi, qutardı. Yəni və emosional insanlardan qorxmuram. Sakit insanlardan çox qorxuram.